Sumqayıt Şəhər Tarix Muzeyində Azərbaycan xalqının tarixi mədəni irsinin, mədəniyyət nümunələrinin qorunması, təbliği məqsədi daşıyan Sazlı Sözlü Novruzum adlı tədbir təşkil olunub. Tədbirdə Azərkimya İstehsalat Birliyi Müşahidə Şurasının sədri, millət vəkili Muxtar Babayev, şəhər ziyalıları, mədəniyyət işçiləri iştirak edib. Tədbiri giriş sözü ilə açan muzeyin direktoru Olya İslamova öncə tədbir iştirakçılarını salamladı, Novruz bayramının tarixinin əhəmiyyətindən söz açdı, tədbir iştirakçılarını bayram ilə təbrik etdi. Direktor tədbirin ərsəyə gəlməsində əməyi olan bütün təşkilatlara öz minnətdarlığını bildirdi. Sonra çıxış üçün söz Azərkimya İstehsalat Birliyi Müşahidə Şurasının sədri Muxtar Babayeva verildi. Millət vəkili də öz növbəsində tədbir iştirakçılarını salamladı. Belə bir tədbirin keçirilməsində əməyi olan mədəniyyət işçilərinin fəaliyyətini yüksək dəyərləndirdi. Muxtar Babayev həmçinin bu cür tədbirlərin tez-tez keçirilməsinin vacibliyini qeyd etdi. Novruz bayramının dövlət səviyyəsində keçirilməsində ulu öndər Heydər Əliyevin əvəzsiz rolundan danışan millət vəkili vurguladı ki, bu ənənə ölkəmizdə bugün də qorunub saxlanılır. Çıxışının sonunda millət vəkili tədbirdə iştirak edənləri Novruz bayramı münasibəti ilə təbrik etdi. Tədbirdə çıxış edən digər ziyalılar xalqımızın indiyə kimi yaşatdığı Novruz bayramının tarixindən, adət-ənənələrdən danışdılar. Tədbir musiqili proqramla davam etdi. Ruziyə Rufulazadə, Firuz Adıgözəlov, Dünya TV.